Bu yazın gelişine bitkilerin aramasını işaret. Kızlar değinem ben şu biraz daha hafifle değil. Merdoğadan merdoğu. Al işte. Merdoğadan merdoğu. Al işte. Bizim bu behrüz merdi. Al işte. Baş uzadan merdoğu. Al işte. İgit gerek atlana. Atıştı. Ata minə atlana. Atıştı. Aynur müəllimə gerek. Atıştı. Lamanın palçığına qatana. Atıştı. Mən özüm ağlamaqda. Atıştı. Ürəyi qablamaqda. Atıştı. Natiq müəllim bezmədi. Atıştı. Mən bezdim oxumaqdan. Atıştı. Bağımda güllər gözə. Atıştı. Oxur güllər gəzər. Aşıqdır. Bütün fənlər gəzərdir. Aşıqdır. Ədəbiyyat ən gəzər. Aşıqdır. Əziziyəm yaraldı. Aşıqdır. Aydın günüm qaraldı. Aşıqdır. Riyaziyyatı yaza bilmədi. Aşıqdır. Yaman qanım qaraldı. Aşıqdır. Əzizinəm düzləri. Aşıqdır. Dərə təpə düzləri. Aşıqdır. Valid benim sevmədi. Lamanın bu çölleri. Sağlıklı olun.